mitinqini təxirə salmaq qərarının bir mühüm zəif cəhəti də olacaq. Məncə belə bir zəif cəhət ki, istər-istəməz sual da yaranacaq ki, bəs nə vaxt təxribat olmayacaq? Bizdəki bu hökumət var, onlar hər zaman hakimiyyəti qorumaq üçün istənilən təxribata gedə bilərlər. Yəni, təxribat ehtimalı və ya niyyəti varsa ki, hər zaman var, mitingin tarixini dəyişsəz də, dəyişməsəz də olacaq. Deyək ki, mitingi ikisində yox, 12-sində keçirməklə bu təxribatları önlənmiş saya bilərsinizmi? Çox sağ olun, Qənimət bəy. Bu da çox aktual sualdır. Əminəm ki, çox adamın ürəyindən keçirdi. Həqiqətən də səsləndirilməli və cavabı verilməli olan sualdır. Əvvəlcə qısa variantın cavabını verim. Təxribat ssenariləri o zaman yığışdırılacaq ki, biz o qədər çox olacağıq ki, hökumət anlayacaq ki, hər hansı təxribatla bu sel gücünü, el gücünü durdurmaq mümkün olmayacaq. Yəni, məsələn, 19 oktyabrda biz 10 min yox, 50 min olsaydıq, indi bu günlər biz hansısa bir təxribat ssenarisini və onun əsasında növbəti mitingin təxirə salınmasını müzakirə etmirdik. Hökumət böyük məmuriyyətlə sevinə-sevinə razılaşardı ki, gəlin elə siz məhsulda o növbəti mitinginizi keçirdin. Biz yəqin indi ona müzakirə edərdi ki, məhsul daha uyğun yerdir, yoxsa başqa bir yer daha uyğundur. Bunu çox açıq ifadə edirəm. Deməli, bugün bizi ona görə təxribatlarla durdura bilirlər ki, biz hələ də o böyük ümumxalq hərəkatına nail ola bilməmişik. Və bunun məsuliyyəti o önə düşüb, qəhrəmanlıq eləyib, fədakarlıq eləyib, 19 oktyabr mitinginə gələnlərdə deyil, 2 noyabr mitinginə gəlməyə hazırlaşanlarda deyil. Biz böyük bir suskun çoxluq var, hansı ki haqqı pozulur, hansı ki bu internetin qabağında bir mənalı şəkildə mübarizəyə dəstək verirlər. Bu günlərdə biz harada sorğu keçirdiksə, əhalinin 80-90% mitinglərə hə dedi, mitinglərə dəstək ifadə elədi. 80-90% ən azı sosial şəbəkə istifadəçilərinin 80-90% əgər mitinglərə hə deyirsə, niyə meydanlarda 50 min, 100 min insan olmasın? Bunu düşünməliyik biz, əziz həmvətənlər. Bəzən bizim tərəfimizdən də bu söhbətləri siz eşitməlisiniz. Bəli, həqiqəti tam görmək lazımdır. Yalnız müxalifət yönəldənləri, liderlərini, hər şey onlardan tələb eləməklə məsələ bitmir. Bütün məsuliyyəti o adamların üzərinə atmaqla məsələ bitmir. Hər kəs özünə bu sualı versin. Oktyabr ayının 19-unda bizim meydanlarda 50 min, 60 min olmamıza nə mani oldu? Nəyi etmədik biz? Daha hansı işlər görmək lazım idi, biz onu eləmədik. Biz az olduqca hökumətin, rejimin həvəsi olacaq ki, aha, az qüvvəni təxribatla durdurmaq olar. Çox qüvvəni artıq onunla dialog axtarmaq lazımdır. Artıq onunla hansısa bir konsensus tapmaq lazımdır. Artıq onunla hesablaşmaq lazımdır. Yəni, biz çox olduqca, kütləvi olduqca bizimlə hesablaşacaqlar. Biz az və kiçik olduqca təxribatla bizi əzməyə çalışacaqlar. Bax, bu birinci tərəf məsələnin. İki, əlbəttə ki, situasiya müxtəlif faktorlara görə dəyişir. Müxtəlif faktorlara görə dəyişir. Bilirsiniz, məsələn, mən sizə dedim, bizim uzun müddətdir ki, hansısa özümüzün də tanımadığımız ən müxtəlif dini qruplaşmalara bağlamaq istəyirlər. Nə var, nə var? Biz Azərbaycanda haqqı, hüququ, konstitusion hüququ pozulan bir sıra inanclı insanlarımızı, siyasi məhbus olan inanclı insanlarımızı müdafiə edirik. Bunu, əslində bunu bəhanə edib, amma bizi ilə heç bir əlaqəsi olmayan müxtəlif dini qruplaşmalara bizi bağlamaq istəyirlər. Ən parlaq fakt, Milli Şuranın mitingində IŞİD bayrağını qaldırmaq oldu. IŞİD hara, Milli Şura hara. Gətirdilər onun bayrağını Milli Şuranın mitingində qaldırdılar. Sonra da mən təkrarlamaq eləmək istəmirəm. Başqa qruplaşmalarla bağlamaq istədilər Milli Şuranı. Məsələn, indi biz əgər bugün bütün dünyaya bu xəbər yayılıbsa, nüfuzlu beynəlxalq təşkilatlara da artıq bu xəbər çatıbsa ki, Milli Şuranın mitingində hansısa belə bir dini qruplaşma olacaq, dini şuarlar səsləndirəcək, sonra da müəyyən zorakılıq olacaq. Məsələn, biz növbəti dəfə bundan məsafə saxlayırıqsa, sübut edirsə ki, bizim ilə aid deyil, biraz da bu versiyanın inandırıcılığını vurduq artıq. Yəni, eyni şeyi, axar çaya iki dəfə girmək olmaz söhbət kimi də, eyni bəhanə ilə dəfələrlə eləməyə alınmayacaq və növbəti dəfə o ciddiyyətini itirəcək artıq. Yaxud, məsələn, biz indi hal-hazırda istəyirik ki, ölkənin daxilində və dünya miqyasında bu polis zorakılığı və işgəncə ilə bağlı böyük
bir ictimai qınaq kampaniyası olsun. Sanksiyalar gündəmə gəlsin. Əgər buna beynəlxalq aləm tərəfindən ciddi reaksiyalar olacaqsa, ölkə ictimaiyyəti bu məsələdə birləşəcəksə, işgəncədən azad bir Azərbaycan, bir ümummilli ideyaya çevriləcəksə, burada bizə şəxsən münasibətindən asılı olmayaraq, bütün özünü ziyalı hesab eləyən adamlar, demokratiya tərəfdarı hesab eləyən adamlar bu konsensusa gələcəklərsə ki, yox, mənim ölkəmdə artıq bu feodal qaydalarına son verilməlidir. Mən dözə bilmərəm ki, mənim ölkəmdə, özü də ölkəmin sayılıb seçilən insanlarına, mübariz insanlarına qarşı belə açıq işgəncələr tətbiq olunsun. Mən buna dözə bilmərəm fikri ümummilli fikrə çevrilsə, əlbəttə ki, hökumət bundan hesablaşmalı olacaq, ondan çəkinəcək. Yaxud biz mülki adamları nümayişçilərlə qarşı-qarşıya qoymağın nə qədər pis olduğunu və bunun əslində Suriya, Liviya senarisinə yol açdığını bir ümummilli səviyyədə izahatlarını aparsa, hökumət buna görə qınansa, həmin o muzlu topladığı dəstələrin içərisində demoralizasiya artsa, növbəti dəfə bunu eləmək çətin ola bilər. Yəni, bu o demək deyil ki, bütün imkanlar hamısı var. Məsələn, müqayisə var. 19 yanvardan sonra bizə dəfələrlə, ümumiyyətlə yox deyildi mitinglərə, yadınızda var. Amma sonra məcbur oldular həmin o beynəlxalq təzyiqlərə görə, indi biz özümüz bilirik də bunu ki, bu Lökbatanda mitingə yer vermək əslində verməmək deməkdir. Amma məcbur oldular, artıq yox yazmadılar. Dedilər ki, Lökbatanda gedib eləyə bilərsiniz. Arada hələ bir 8 oktyabrda Bakı şəhər icra hakimiyyətinin qarşısında piketə də razılıq verdilər. Niyə görə razılaşdılar onu? Dəyişmişdi onların təfəkkürü? Xeyir. Həmin o bütün o hər tərəfli təzyiqlər öz işini görmüşdü. Yenə də həmin o hər tərəfli təzyiqlər və xalqın artan narazılığı öz işini görəcək və Azərbaycan hakimiyyəti hər dəfə eyni cür davrana bilməyəcək. Ən əsası, əziz həmvətənlər, iki qarşısı alınmaz proses gedir paralel olaraq. Bir ondan ibarətdir ki, Azərbaycan iqtidarı günü-gündən daha da gözdən düşür. Bu son günlərdə apardıqları islahat şousu xalq tərəfindən qətiyyən ciddiyə alınmadı. Onun heç bir əsası yoxdur. Azərbaycan xalqı artıq bu hakimiyyətdən əlini üzüb. Ölkənin nə sosial-iqtisadi, nə siyasi problemlərini bu hakimiyyət həll etmək iqtidarında deyil. Azərbaycan xalqı artıq buna əmindir. Və hakimiyyətin ömrü uzandıqca ölkədə narazılıq artacaq. İkinci paralel proses ondan ibarətdir ki, internetin imkanları sayəsində, sosial şəbəkələrin imkanları sahəsində, xüsusilə də bax bu internet televiziyalarının imkanları sayəsində cəmiyyətdə məlumatlı insanların, mübarizəyə qoşulan insanların sayı günü-gündən artır və daha azalmayacaq. Bax bu trend, bu tendensiya Azərbaycanda demokratiya qalib gələnə qədər yüksələn xəttlə gedəcək. Bu canlı yayımlara baxanlar da artacaq, ümumiyyətlə internet televiziyalarına baxanlar da artacaq. Bu internet televiziyaları və sosial şəbəkələr vasitəsilə ümumi demokratiya uğrunda hərəkətə qoşulanların da sayı artacaq. Eybi yox, onun hamısı, tutaq ki, Milli Şuranın, Cəmil Həsənlinin, Əli Kərimin ardınca getməsin. Amma mübarizəyə daha çox adam qoşulacaq və Azərbaycanda bu dəyişikliklər labüdləşəcək. Biz indi bu qədərinə gəlib çıxa bilmişik. Bax, bu son 19 oktyabr və ilin əvvəlində 19 yanvar Azərbaycan müxalifətinin yəni bu günə gəlib çıxdığı səviyyənin göstəricisidir. Və mən hesab edirəm ki, bu kifayət qədər yaxşı səviyyədir. Kaş ki, bizim arxamızca danışanlar, bizim gördüyümüz işlərə qulp qoyanlar, hamısı yığışıb bir yerdə bu boyda da onlar bir iş görəydilər. Təsəvvür edin, 19 yanvardakı mitingi ikiyə vurmuş olardıq. 19 oktyabrdakı mitingi ikiyə vurmuş olardıq. Təsəvvürünüzə gətirəndə belə qeyri-adi görünür və Azərbaycanda böyük dəyişiklərin yolunu açılmış olur. Ona görə də bizim təftişçilərimizin də hamısını ona çağırıram ki, eybi yox, hesab edin ki, biz az bacarırıq, bizim eləyə bildiklərimiz azdır. Hamınız bir yerdə yığışıb, bu boyda da bir iş qoyun ortalığa. Biz yerək əl-ələ, heç kimlə bizim problemimiz yoxdur. Azərbaycan hakimiyyətindən başqa, müxalifətdə olan, vətəndaş cəmiyyətində demokratiya quruculuğunu özünə məqsəd elan eləmiş ayrı-ayrı fərdlərə qədər heç kimlə problemimiz yoxdur. O cümlədən hətta ayrı-ayrı zamanlarda bizə münasibətdə qərəzli olan insanların da dünən elədiklərini bugün unutmağa hazırıq. Azərbaycan naminə, Azərbaycanın demokratikləşməsi naminə, hamı ilə əl-ələ çiyin-çiyinə meydanlarda mübarizəyə hazırıq. Kaş ki, bütün hamı
daha çox insanı səfərbər eləsin, daha çox insanların mariflənməsinə, təşkilatlanmasına kömək eləsin. Bunu çox açıq ifadə eləmək lazımdır, Qənimət bəy. Daha yaxşı təşkilatlanıb, daha yaxşı şəbəkələşib, daha çox olmalıyıq. Daha çox kim, yəni? Biz deyilənə görə artıq 10 milyona çatmışıq ölkə vətəndaşı olaraq. Yox. Biz mübariz demokratiyanı özünə həyat tərzi qəbul edən Azərbaycanda dəyişikliklər üçün məqsədyönlü şəkildə çalışmağı özü üçün qət edən insanların sayını əl-ələ verib artırmalıyıq. O insanların sayı 100 minlər olanda onunla hər kəs hesablaşacaq. Dünənə qədər minlər idi, hesablaşmırdılar. Bugün 10 minlərdir. Artıq çox ciddiyə alırlar, qorxurlar. Amma sabah 100 minlər olanda bu dəyişim istəyən, daha yaxşı Azərbaycan üçün fədakarlıq etməyə hazır olan insanların sayı 100 minlər olanda sizi əmin edirəm ki, hökumət də başlayacaq gözümüzün qabağında dəyişməyə, xalqla hesablaşacaq. Bugün təxribat ssenariləri, fikirləşən beyinlər sabah xalqla necə konsensus tapım, necə kompromis tapım, xalqa necə güzəşt edim və necə edim ki, xalqın mərhəmətinə sığının düşüncəsi ilə düşünəcəklər. Ona görə də qətiyyən bədmin olmaq lazım deyil. Biz əldə elədiyimiz uğurlarımızı saxlamış oluruq. Bizim o gücümüz var, istənilən vaxtı biz yenidən mitinglər təyin eləyə bilərik. Yenidən 19 oktyabr və ondan da yaxşı aksiyalar keçirə bilərik. Amma onu təkrarlamaq bizim məqsədimiz olmalı deyil. Bunu da açıq ifadə edeyim. Daha qabağa getmək lazımdır. Yəni, eyni şeyi təkrarlamaq azacıq və daha yaxşısındır hətta. O, böyük bir uğur olmaz. Biz daha qabağa getməkdən ötürü daha çox işləməliyik, daha yaxşı təşkilatlara, daha yaxşı şəbəkələşməliyik.